Bir gün Elvin qərarı aldı ki, artıq həyatını tam dəyişəcək. O düşündü ki, uğurlu insanlar kimi planlı yaşamaq lazımdır. Buna görə də axşam oturub böyük bir siyahı hazırladı. Səhər tezdən oyanmaq, qaçış etmək, sağlam yemək, kitab oxumaq və telefondan az istifadə etmək. Siyahının başına böyük hərflərlə yazdı. Yeni həyat sabahdan başlayır. Telefonunda 5 fərqli zəngli saat qurdu. 06:00, 06:05, 06:10, 06:15 və ehtiyat üçün 06:30. Səhər ilk zəng çalanda Elvin qəhrəman kimi gözlərini açdı. Bir neçə saniyə tavana baxdı və öz-özünə dedi: "Budur, uğurlu insanların başladığı an." Sonra düşündü ki, motivasiya üçün biraz da uzanmaq pis olmaz. Axı enerji toplamaq lazımdı. İkinci zəng çaldı, o söndürdü. Üçüncü zəng çaldı, hələ tezdi dedi. Dördüncü zəng çaldı, yorğanı başına çəkdi. Beşinci zəng çalanda isə artıq avtomatik olaraq telefonu tapıb səssizə aldı. Elvin gözlərini yenidən açanda otaq günəş işığı ilə dolmuşdu. Saat 11:48 idi. O bir neçə saniyə sakitcə tavana baxdı. Sonra ciddi sifətlə oturdu, dəftərini açdı və qələmlə yeni bir cümlə yazdı. Uğurun sirri düzgün plan qurmaqdır. Biraz düşündü və aşağısına əlavə etdi. Ən düzgün plan isə bazar ertəsindən başlamaqdır. Problem isə o idi ki, həmin gün artıq bazar ertəsi idi.